Penna. Ay, penna. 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 இந்த விஷயங்களை வந்து உங்ககிட்ட தெளிவுபடுத்துறதுக்காக தான் இந்த வீடியோவை அப்லோட் பண்றேன். நம்ம வாழ்க்கையில ஹோஷ்பக்த் ஓலும் தெப்ரிக் எலிரி தோயுனுஸ் முபாரக் அல்லாஹ் ஹோஷ்பக்த் தெலசன் அல்லாஹ் ஸ்துய் பக் கேகி ஹலா உம்ர சாகப் ஜானி இஃதுகுன் இபனஹம் தோயுனு தெப்ரிக் எலஸ் ஹோஷ்பக்த் ஓலாஸ் ஹேரி பக்த வர்ரிக் ஜாஸ்ன் சிஸ் துனகுங்கேரா துனகுபா மகோனோ வ ஃபுரஹா Təbrik edirəm səni. Mübarək qardaşım sənə. Xoşbəxtlik arzulayıram. Mən எனக்கு தெரியாது. கருப்பு சட்டை போட்ட நிறைய பேர் மெரினா கடற்கரையில குவிஞ்சிருந்தத நம்ம எல்லாருக்குமே தெரியும். Sənə toy günü münasibətilə təbrik edirəm. Toyunu təbrik edirəm. Münasibət xotobət. Münasibətin xotobət. O Allah itəmimim xeyr. Qoşa qarıyasınız. Dəttim Allah xoşbəxt eləsin. Qoşa qarıyı. Oğullu qızda olun. Həyat yoldaşının xoşbəxt edəz Allah qismatı bu gün. Və siyasıl ki Allah stöy qismatı bu gün. Axırda gittik ki duy, aha üzərlik bir oqudcu təbrik edin, duy gömüşün. Sənə yeni həyatında, yeni ailələ bol bol uğurlar arzulayıram. Xoşbəxt olun. Ailə saadəti, xoşbəxtli. Qoşa qarıyasız. Vikana, Bilipunarvu Otam, August 7-am tədi. தீவு தடல நடக்க போகுது. Toy günübi təbrik edirik. Xoşbəxt olun. Allah sizi qorusun. Xoşbəxtliklər gəlsin sizə ya Rəbb. 1000 məbruk alə zəvaj. O? Səni burdan çaxıl-çaxıl öpürəm. Mutlu sevgi diləyəsən. İndi qoşanğala elpələ. Avğ vəndə engəlikə pesəkudiyə yerətlə irkağə. Xoşbəxt ol. Bu yumurtaları da mən sizə göndərirəm, pay. Bu şoru da... Şorla yumurta yaxşı tutur, bax, yiyəndə. İnşallah yaxşı olar. Çox sağ olun, çox sağ olun. Allah doğrudan da mübarək eləsin. Bu günləri icazə versəydiniz. Amma bu günləri mavi ekranımız vasitəsilə